Deməli, müəllimlər, Katya aid izahat atacam sizə. İnanıram ki, bundan sonra daha yaxşı başa düşəcəksiniz. Deyir, Katya'nın sürəti 32-dir. Bir dənə, məsələn, belə bir şey çəkirəm. Bax, belə. Bunun adını qoyaq Katya. Aha, Katya. Bunun sürətini qoyaq 32. 32. Sonra deyir ki, çayın sürəti isə 4 kilometrdir. Burada çaydır. Bu da çaydır. Bu çayda sürəti axın ilə gedir. Sürəti 4 kilometrdir. Düzdür? Aha. Katerin sürəti 32, çayın sürəti 4 kilometr oldu. Deyir ki, kater çayın axını ilə. Bax, burada deyir, axını ilə. Yəni, nə inir? Bax, su belə axır. Bax, belə axır. Kater də belə gedir. Yəni, düz istiqamətdir. İkisi də eyni istiqamətdə gedirlər. Bax, belə gedirlər. İkisi də eyni istiqamətdə gedəndə nəyə olacaq? Əlbəttə ki, toplayacaq. Yəni, bir sözlə, bax, küləyə sarı gedirsiniz, düzdür. Küləylə gedəndə nə olur? Səni itəliyir də. Yəni, sürəti daha da artırır, düzdür. Demək, küləyə sarı getdiyimə görə, sürət atdığına görə nə edəcəm? Bunda 32 var, məndə də 4 var. 32-nin üzərinə 4 əlavə eləyəcəm. İkimizin birlikdə sürəti olacaq nə? 36. Aha, tapdıq 36 kilometr bölə saatdır ikimizin. Deyir, bəs 3 saatə nə qədər yol gedər? Ona görə nə edəcək? 36-nı vuracam 3-ə. O da eləyəcək 108 kilometr yol gedər. Yenə deyirəm, məsələnin sonunda axını ilə sözü varsa, sonunda nə edirəm? Hər ikimiz eyni istiqamətdə getdiyimizə görə, sürətlər toplanır, verilən sahada vurulur. Sonra belə bir məsələmiz var. Deyir, kater çayın axını ilə 2 saat yol gedib. Aha, deməli, burada məsələnin əvvəlində gəlir axını ilə. Nə qədər yol gedib? 2 saatda 42 kilometr. Görək, bu 2 saatda 42 kilometri hansı sürətlə gedib? Sürəti tapmaq üçün nə edirik? S bərabərdir. V bölək T-dir. V bərabərdir. S bölək T-dir. Qatışdırıram. Diqqətlə baxırıq. Yolumuz nə qədə idi? 42. Aha, zamanımız nə qədə idi? 2 saat. Sürətimiz nə qədə olur? 21 kilometr bölək saat. Aha, sürətimi tapdım. Deməli, mən axın ilə, yəni bax, bu suyum idi, bu da katerimdir, düzdür. Yəni, ikimizə də sürətini bilmirəm. Sadəcə olaraq biləm ki, ikimizə 21 kilometr belə saat sürətlə gedmişik. Yəni, bir yaxın necə toplamadım, indi toplayıblar. Birinci də axın ilə gələndə həmişə o bilin ki, toplayıblar, üçün sürət 21 olunub. Deyir ki, çayın axma sürəti 3-dür. Aha, bu 3-dürsə, 3-dürsə. Katerin sürətini tapmaq üçün nə edəcəm? Axı, nə edirik bəyə? Katerin sürəti ilə çayın sürətini toplayırdıq. Alırdıq bu 21-ə. İndi mənə çayın sürətini verib, topladığı sürəti də verib, deyir, katerin sürətini tap. Nə edəcək? 21-dən 3-ün çıxacaq. Olacaq katerin sürəti nə qədər? 18. Kater oldu 18. Aha, demək nə edirik? Məsələnin əvvəlində, axını ilə sözü gələndə, məsələnin əvvəlində biz birinci sürəti tapırıq. Saatın, çayın sürətin. Çıxırıq ki, katerin sürətin. Bax, bunu sürətin tapaq. Aha, tapdıq ki, 3.18-dir, düzdür? Aha, tapdıq. Sorum nədir? Kater 4 saatda çayın axınına qarşı. Aha, 4 saatda axınına qarşı deyəndə nə edirik? Çıxırıq. İndi qarşıya aid dalıcan gələcək videonu daha yaxşı başa düşəcəksiniz. Yəni, qarşı deyən nədir? Bax, bayaq axını ilə getmişdim, düzdür. Tapdım buradakı katerin sürəti 18-dir. İndi elə bilin ki, kater burada durub, bax burada. Kater burada durub. Çay belə axır, bax belə axır çay, belə gedir. Sən də bu istiqamətdə gedirsən. Elə bir külə belə asır, sən də bunun istiqamətində gedirsən. Əlbəttə nə olacaq? Əlbəttə ki, sürət çıxılacaq. Çünki istər-istəməz külək səhətləyəndə nə olur? Sürətin azalır. Sən bir addım qabağa atmaq istəyir, o iki addım səni geri aparır. Düzdür. Ona görə nə olacaq? Çayın sürəti nə qədə idi? 3 idi.
18-dən katerin sürəti 18 idi, çayın sürəti 3. Əksinə getdiyimə görə 18-dən 3-ün çıxıram, yerə qalır 15-i. Aha, deyir 15, sürətin 15-dirsə, 4 saatdə nə qədər yol gedərsən? Ona görə 15-i də vururam 4-ə, 60 kilometr bölək, 60 kilometr yol gedərəm. Yenə başdan olaraq başlayaq. Katerin sürətini tapanda nə edir? Birinci sürəti tapdıq. Görək 2 saatdə 43 kilometr yol gedib, hansı sürətlə gedib? Tapdıq ki, sürətimiz 21-dir. Aha, çayın axma sürəti 3-dirsə, katerin sürətini tapmaq üçün nə edirik? 21-dən 3-ün çıxırıq. Çünki katerin sürəti ilə çayın sürəti toplanıb 21 alıb da. Mən katerin sürətini tapmaq üçün nə edirəm? 21-dən 3-ün çıxıram, olur 18. Sonra məsələnin sonunda nə deyil? Deyir, 4 saatı çayın axınına qarşı. Axı, qarşı gedən nə olur? Sürətdə əks istiqamətdə olduğuna görə sürətlər çıxılır. 18-dən 3-ün çıxıram, eləyir 15. Aha, deyir 15, sürətin 15-dir. 4 saatdə nə qədər yol gedərsən? 60 kilometr yol gedərəm. Sonra, aha, deyir qayıq çayın axınına qarşı 6 saatdə 180 kilometr yol getdi. Aha, çaydı, bu da qayıqdı. Aha, qayıq, bu qayıqdı, bu da çaydı. Çaydı. Aha. 6 saatdə 180 kilometr. Görək, ikisinin birlikdə sürətini tapaq. 6 saatdə 180 gediblərsə, 180-i bölürük 6-ya. Görək, sürəti nə qədər olub? 30. Aha. Çayın axma sürəti 3 kilometr olub. Deməli, necə olub? Çay 3 kilometrini axırmış. Bu qayığın sürətini bilmirəm. O biləm ki, çay bu yüzə axıb, qayıq bu yüzə gedib. Çünki axınına qarşı. Bax, sifrədə deyir, axınına qarşı. Onun dediyinə görə 3 kilometr bu olub. Ümumilikdə ancaq çayla qayığın sürəti ümumilikdə 30-dur. Deməli, əks istiqamətdə gedəndə nə olurdu? Sürətlər çıxılırdı, düzdür. Deməli, bu qayığın qiyməti nə qədər olubsa sürətə. Ondan 3-ü çıxıblar, 30 alıblar. Biz qayığın sürətini tapmaq üçün nə edəcək? 30-un üzərinə 3 gələcək. Baxın, məsələnin əvvəlində, qarşı sözü olanda əvvəlində sürətlər toplanır. Məsələnin axırında olanda çıxılır. Məsələnin əvvəlində toplanır. Ona görə 30-un üzərinə 3 əlavə eləyirəm ki, görüm qayığın sürəti nə qədəymiş ki, çayın sürətini çıxıblar, 30 qalıb. Oldu nə? 33. Deyir, bu 33-ə 33 tapdıq. Deyir ki, qayıq 3 saat çayın axını ilə. Aha, indi bir yaq qarşı gedirdim, indi yolu əks istiqamətdə gedirəm. Yəni, bir yaq qarşı gedirdim, indi çayla bir yerə gedirəm. Yəni, burada qayıqdır, burada çaydır. Yəni, çay da buraxır, qayıq da buraxır. Çayın sürəti nə qədə idi? 3. Qayığın sürəti nə qədə oldu? 33. Düzdür. Deyir ki, 3 saatdə axın ilə. Aha, axın ilə deyəndə nə inir? Hər kimiz eyni yolu getdiyimizə, eyni istiqamətdə getdiyimizə, axın ilə deyəndə nə inir? Sürətlər toplanır. 33-ün 3 gələndə eləyir 36. Deyir, bu 36, sürətin 36, düzdür. 4 saat yolu deyir, nə qədər yol gedərsən? Ona görə 36-nı vururuq 4-ə. Bu da eləyir 144 kilometr yol gedərəm. Yenə deyirəm, bax, məsələn, əvvəlində qarşı sözü varsa, yadınızda saxlayın, əvvəlində birinci sürət tapılır, sonra çayın sürəti ilə aldığımız sürət toplayırıq ki, qayığın sürətini tapaq. Sonra isə məsələnin axırında bizə nə deyir? Axını ilə deyə bilər, qarşı deyə bilər. Yəni, birinci videodan sonra bizə məlum olur ki, axını ilə gedəndə sürətlər toplanır, axına qarşı gedəndə isə sürətlər çıxılır. Məsələnin axırında əgər olarsa. Sonra, bax, deyir ki, katerin sürəti 26 kilometr bölək saatdır. Aha, bir dənə çay çəkirik. Bura kater çəkirəm. Katerin sürəti nə qədədir? 26. Deyir, çayın sürəti isə 3. Çayın sürəti isə 3. 3 kilometr bölək saatdır. Aha, deyir, çayın axınına qarşı. Aha, kater belə gedir bu istiqamətdə. Mən çayımda bu istiqamətdə axır. Deməli, bunun getdiyi yolu, 4 saatdə getdiyi yolu tapmaq üçün nə edirəm? Əlbəttə ki, bir-birinin əksinə getdiyinə görə nə olacaq? Sürətlər çıxılacaq.
Çünki 26 doğrudur. Çıxaq. Çünki mənim əksimə küləy vurur. Bu da elə 23. Deyir, sürətin 23-dür. 4 saat vaxtım var. Nə qədər yol gedərsən? 23-ü vuraram 4-ə. 2-yə görüm nə qədər yol gedərəm? O da eləyəcək 92 kilometr bölək. 92 kilometr. Çünki yolu soruşur. Yenə deyirəm, bax, məsələnin axırında, bizdən axına qarşı sözün soruşursa, axırında qarşı soruşursa, biz onda çıxırıq. Məsələnin əvvəlində soruşanda toplayırıq.